gördük, xoş gördük sizi, əziz tamaşaçılar, sabahınız xeyir olsun. Böyük bir ustadımızın ifası və əlbət ki, vətənimizi vəsf edən böyük bir əsər Azərbaycanım söylədi bizə. Respublikamızın xalq artisti, böyük ustad bir sənətkar Niyaməddin Musayev. Xoş gördük sizi, əziz tamaşaçılar. Bugün Ağdamın işğalından 25 il keçir və biz elə istədik elə bu gün vətənpərvər bir mahnı ilə ondan sonranı başlayaq. Xoş gördük sizi. Ustad, xoş gördük sizi. Sabahınız xeyir olsun. Salam min tamaşılarımızı zəhmət olmasa. Tamaşaçıların səhəri xeyir olsun, açılış xeyir olsun. Hamısı salamlayıram bir daha. O salamlar mahnılarla, şərqlərlə bol-bol olacaq. Və illərdir ustadımızı müşahidə edən Röya Instrumental Ensemble bugün yenə də öz məharətini, öz ifasını beləcə Niyaməddin Musayev tərzi ilə tandem olaraq belə tamaşaçılarımıza təqdim edəcək. Və xoş gördük, əyləşin bir zəhmət olmasa. Və daha bir böyük bir ustad, bir şair buradadır. Mahnıları, onun mahnıları yazdığı, o deyərdim, sözlər, şeirlər və onun poeziyası mükəmməl. Poeziyasında əlbət ki, vətən mövzusu, poeziyasında sevgi, poeziyasında deyərim, həyatın bütün sferalarını özündə əks etdirən ustad bir şairimiz Vahid Əziz burdadır. Vahid bəy, xoş gəlmişsiniz. Sağ olun, minnətdarım sizdə. Dəvətə görə, saygıya görə, nəyəmədə mən sizə salamlayıram. Böyük sənətkarınız. Borcumuzdur, borcumuzdur. Borcumuz. Buyurun, sağ olun, tamaşılarımız. Buyurun, zəhmət olmasa. Buyurun. Mən bugün çox qəribə bir gündür. Azərbaycanda talib elə gətirib ki, sevinç kədərə, kədər sevincə qarışır. Dünə mətbuat günü idi. Bugün gözəl Ağdamımızın işğal günüdür. Bəli. Amma biz varıq. Bax, böyük sənətkar oxudu Azərbaycanı. Bəli. Azərbaycan nə qədər ki var, nə qədər ki biz varıq, Azərbaycan olacaq. Bu, mənə gəlir ki, bir sınaqdır bizim xalqımız üçün. Əlbət ki. İtirilən qayıdacaq, mütləq qayıdacaq. Mütləq, inşallah. Çünki qəhrəman xalqımız bunu qaytaracaq. Amma Yusuf müəllim, mənim deməli çox gözəl bir dostum, mənə çox doğmalan bir insanın hidayət səfərinin, yəni İslam səfərinin qardaşının həyat yoldaşı, deməli, bugün doğum günüdür. Təbrik edirik biz, ürəkdən. Mən istədim onun ad gününü təbrik eləyəm. Buyurun. Biraz nasazlayıbdır. Biraz nasazdır. Ona görə təbrik edirəm. Xoşbəxt olun. Gözəl balanız Aynuru böyüdün. Amin, inşallah. Allah hidayət səfərliyə də İslam'a da rəhmət eləsin. Səltənat xanım, siz çox gözəl insansınız. Çox gözəl jurnalistsiniz. Və mən sizin ailənizə böyük dərin hörmətim var. Təşəkkür edirəm, təşəkkür. Səhər-səhər bu cür pozitiv bir təbriklə başladılar. Və əlbət ki, ustadımız Niyaməddin Musayev. Mən onun ünvanına yalnız ustad bir sənətkar deyirəm. Doğrudan da belədir. Onun ifası Azərbaycan adlı. Yəni, mahnıda bir cəngi də var idi. Cəngi də var idi mahnıda. Yəni, istərsiməsi insanın qəlbini ruhlandıran böyük bir əsər. Amma bugünkü mövzumuz da çox maraqlıdır. Bugün qarşımızda ustad bir sənətkar, qarşımızda böyük bir şair burada əyləşim. Mövzumuz da çox qəribədir. Ümumiyyətlə, hər hansı bir müğənninin məşrubluğun əsas şərtləri nədən ibarətdir? Mahnı mı? Konsert proqramı mı? Yoxsa özünə məxsus ifa mı? Yoxsa mahnının sözləri mi? Bax, biz bugün bundan bəhs edəcəyik. Açıqlamaları Vahid Əziz verəcək tamaşaçılarımıza və ustadımız Niyaməddin Musayev bu açıqlamaları bizim tamaşaçılarımıza verəcək. Elə bax, beləcə, ustad, 40 ildən yuxarıdır, eləmi? 40 ildən yuxarıdır, eləmi? 50 ildir. Mikrofon var sizdə, mikrofon var. 50 ildir. Ay Allah, 50 il, maşallah olsun. Amma o məktəb illərində görsün, çoxdur. Yəni, səhniyə, profesional o səhniyə gəliş, peşəkar səhniyə gəlmək, yəni 50 ildir. Amma mənim tam popülər olmağım, deməli, 70-ci illərdən. Gözəl. Artıq böyük səhnədə Niyaməddin Musayev adı yazdı. 68-ci ildə mən Muğam 68-in qalibi olmuşam. Gözəl, gözəl. Böyük bir 200 nəfərəcən belə muğam ifaçılar vardı. Onda da münsiflər heyəti böyük sənət adamlardı. Xan Şunuski idi, ondan sonra Maestro Niyazi idi, Şəmsi Bədəlbəyli idi. Bəli. Çox, Şövkət xanım idi. Yəni, o 200 nəfərin içərisindən məni seçdilər, mənim Zabı Secə oxuyurdum, operaya dəvət elədilər. Ən doğru seçim etmişdir. Yəni, zamanında tamaşaçıya, xalqa lazım olan o deyərdim. 68 il.
bir ildə. O nümunə artıq bu gün böyük bir sənətkara çevrildi. Elə beləcə də biz də tamaşaçılar Bakı sakinlərinin arasında bir sorğu keçirik. Əcəba Bakı sakinləri ümumiyyətlə müğənninin müğənni olmasında, yəni populyar olmasında əsas şərt nədən ibarətdir? Bax gəlin bizim sorğumuzu bərabər izləyək, daha sonra isə bunun açıqlamasını hər də həm də eyni zamanda Vahid Əziz də söyləyəcək və əlbəttə ki Niyaməddin müəllim də öz fikirləri ilə bizimlə bölüşəcək. Gəlin bərabər izləyək mümkünsə. Müğənnini uğurlu eləyən nədir? Bəstəkar, yaxşı mahnılar yoxsa konsert? Məncə yaxşı mahnıdır, bir də yaxşı bəstəkardır. Yaxşı bəstəkar məncə. Nəyə görə? Çünki imna mahnıları onu göstərir də. Yəni ki, mahnı nə qədər uğurlu olsa, mahnı sözləri nə qədər qəşəng olsa, o qədər də müğənni məşhur olur. Kimcə yaxşı bəstəkar olar da, yəni. Sözləri yaxşı olsun və mahnı da uğurlu olsun, bəli. İndiki vaxtda konsert. Yəni konsert olsa daha uğurlu. İndiki ha. İndiki vaxtda yəni, məşhurluq ondan başlayır, amma normal mahnısı olana çox da önəm verilmir. Əsas konsert olsun. Birinci deyərəm səsi, sonra təbii ki, oxuduğum mahnı. Müğənnini uğurlu eləyən nədir? Konsertlər, mahnı yoxsa yaxşı bəstəkar? Konsertlər, çünki konsertlərə çox insanlar gələ bilir, daha çox topluluğa hitab edə bilir, ses getirə bilir, evet. Yaxşı sponsor, yəni sponsor yaxşı pul bıraxır, hər bir şəraiti yaradır. Əlbəttə ki, yaxşı bəstəkar. Yaxşı sözlərinə görə, yazdığı sözlərinə görə. Baxır müğənniyə də, müğənni var mahnısı ilə məşhurdur, müğənni var geyimi ilə. Baxır müğənniyə. Bəstəkar məncə. Nəyə görə? Çünki mahnının sözləri daha vacibdir mahnının musiqisindən. Mən elə gəlir ki, bəstəkar da ilk önəmlidir, amma onu ifa eləyən daha önəmlidir. Sizcə müğənnini uğurlu eləyən nədir? Bəstəkar, mahnılar yoxsa konsert? Məncə bəstəkar. Nəyə görə? Çünki bəstəkar mahnının üstündə çalışır, işləyir və ona hazır bir produkt kimi verir müğənniyə. Müğənni də sadəcə o işləməlidir, yaxşı oxumalıdır, nə bilim, orada deyirlər, boğazlar eləməlidir ki, o mahnını çıxartsın ərsəyə. Amma əsas o iş, əsas qüvvə, əsas o potensial bəstəkardadır. Olur, müğənnini uğurlu eləyən üç növbədə televiziyadır. Məncə bəstəkar. Mahnını daha yaxşı bəstəkar bəstələyəndə o daha dinlənilən olur. Dinləyiciləri, izləyiciləri. Yaxşı mahnısı. Cəmaatın içində populyar olmağa görə də. Müğənnini uğurlu edən bir çox şərtlər var. İndiki zəmanədə əsas güclü prodüser mərkəzləri olmalıdır və zamana uyğun məhsul ortaya qoymalıdırlar. Amma belə götürəndə ümumiyyətlə sözün əsl mənasında müğənni vokal sənətinin daşıcısı olduğuna görə səs olmalıdır, zamana uyğun xitlər olmalıdır. Əziz tamaşaçılar, baxın, biz bu sorğunu bərabər izlədik, amma bu sorğuya cavabı əlbəttə ki, reklam fasiləsindən sonra bərabər müzakirə edəcək, amma mən öz növbəmdə sponsorları sizin nəzərinizə çatdırım. Verilişin sponsorları: Dadlı və doyumlu Nur çörəkləri, Şad günlərinizin məkanı Niyel Şadlıq Sarayı. Əziz tamaşaçılar, bir daha hər vaxtınız xeyir olsun və əlbəttə ki, bugün bizim verilişimizdə böyük bir ustad, Respublikamızın xalq artisti Niyaməddin Musayev və daha bir ustad bir şair Vahid Əziz buradadır və sorğunda çox qəribə respondentlərimiz cavablar söylədilər bizə. Yəni, əsas məşhurluqda əsas mahnıdırmı, konsertlərdirmi, yoxsa özünə məhsus ifa tərzi, yoxsa bir respondentimiz söylədi ki, əsas soruda sözlərdir. Bu suallara, yəni bu cavablara əlbəttə ki, Vahid Əziz Tardası öz şərhi ilə bizə söyləyəcək. Vahid müəllim, ümumiyyətlə, nədir məşhurluğun əsas şərti? Çünki sizin sözlərinizə bir çox müğənnilər, mahnılar ifa etmişlər. Yəni, bunların içində əsas mahnıdırmı, sözlərdirmi, konsertlərin çox olmasıdırmı, yoxsa özünə məxsus ifa tərzi var, yoxsa bəzilədi geyim tərzi ilə yetərlidir bu, kifayətlənmək olar? Bilirsiniz, məsələ bundadır ki, mahnı qobud olması yemək kimi bir şeydir. Hı-hı. Duzu da yerində olmalıdır, istotu da yerində olmalıdır, yağı da yerində olmalıdır, balı da yerində olmalıdır. Əgər sözlər güclüdürsə, bəli, musiqi zəifdirsə, mahnı təbii ki, söz yadda qala bilər, musiqi yadda qalmaz. Aha. Əgər hər ikisi yaxşıdırsa, ifaçı amma xarabdırsa, deməli, bu da yadda qalmaz. Mahnı zəif oldu. Bilirsiniz, yəni işi iş bilənə tapşırmaq lazımdır. Bəli. Peşəkarlar olmalıdır.
Bir de görsen çıkıp ortalığa deyir ki söz de benim, musiki de benim, okuyan da benim. Allah. Ay ana, ay benim gözümün ışığı. O aktarsan görersen ki orta mektepte sen çok pis okumuşsan, dili bilmemişsen. Musiki savadın da yoktu. Vay. Fit çalmakla, onun üstüne parmak vurmakla, nana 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 musiki yazmak olmaz. Elileri var da vay da. Azdı beyim. Ve çok garip ve teessüfler olsun ki televizyon kanalları artık bazı hallarda yenip disko seviyesine. Aha. Ve bu cür mahallar reklamıyla meşguldu ve insanların zövkünü körlamakla meşguldu. Bel. Misal getireyim sana. Elza İbrahimova'nın bestelediği Mehriban'ın mahnısının bu yıl 50 yaşı tamam oldu. Of, of, of. Şevket Eleferov okuyor. Of, of, of. Nataban Şeyhov okuyor. Bir gün onu Brilliant Hanım Dadaşov okudu. Güzel. Ve bir gün onu 12-13 nefer adam okuyor. Bel. 50 ildi. Benim sözlerim olan ilk mahnıdır. Güzel. İkinci bir şey diyeyim. Eldar Mansurov'un sözlerime bestelediği bayatılar. Of, of, of. Bir neçe el bundan kabak Yusuf. Sen musiki bak, Niyamettin Meylin bunu ben ne yakışı bilir. Musiki halkın serbetidir. Mahnı artık halkın serbeti Bel. Olur. O ilk növbədə müğənnini, bəstəkarı, şairi tanıtmaqdan qabaq xalqı tanıtmalıdır. Karlov var idi, həyat yoldaşımla bir yerdə gedirdim akşam üstü. Gördüm, bayatıların səsi gəlir. Allah Allah. Azərbaycanca oxuyurlar. Yaxınlaşdım, çayın üstündədir. Olmuşsan Karlov var təbii olmuşam. Ki. Çayın üstündə baxdım, keçmiş Çexoslovakiya. Baxdım, gördüm ki, bizə bugün qənim kəsilmiş, yəni millətçilərin hesabına görə qənim kəsilmiş. Ay Allah. Xalqın nümayəndəsi, cavan bir qız, erməni qızı, bayatları ana dilimdə oxuyur mənim. Ay Allah. Bax, xalqa xidmət budur. Yəni mən və Eldar Mansurov Bəli. Öz əsərimizlə Azərbaycan mahnısını xarici ölkədə ana dilimizdə oxuturuq. Və bugün demiyorlar ki, bu yenə Azərbaycan əsəridir ki, xaricdə, dünyada bu bütün dünyada öz dilimdə oxunur. Okeana tayına qədər bayatlar oxunur. 60-dan çox ölkədir. Xalqa xidmət budur, bilirsən. Bəli. Mahnı xidmət eləməlidir. Bəli. Üzünə görə demirəm. Bugün dünya sənin, dünya mənim, dünya heç kəsin mahnısıdır. Böyük hər kəs bunu bilir və hər kəs də bunu oxuyur. Bəli, o mahnını bilməyən tapılmaz. Şair də yerindədir. Biz Bəli. Ona görə belə bir şey eləməzdik. Mən dəfələrlə bunu demişim, ay Üsməli. Mütləq və mütləq Azərbaycanda ya ortaq bədii şüur olmalıdır Bəli. Və hər telekanalın özünün bədii şüuru olmalıdır. Bilirsən nə tərdir? Titullara baxmaq lazım deyil. Vaxtı ilə Süleyman Rüstəm kimi nəhəng şairin sözlərini bədii şüura qaytarıb geri. Mənim sözlərimə mahnı olubdu, bədii şüura qaytarıb geri yenidən işləmişəm. Hansı mahnıydı o? Bilmiyorum, yadımda deyil onu. Çoxdan. Köhnə olan, mən Mərkəz Komitənin mətbuat bölməsi müdürüydüm, televiziya, Bəli. Radio kanallarına kuratoruydum, mənim sözlərimə olan mahnı geri qaytardılar. Ay Allah. Bax, prinsipallıq budur. Amma bugün yanı, ikinci bir bəla budur. Studiyalar açıblar, musiqidən, sözdən xəbər olmayan adam oturub orada, vurğunu durğunu bilmir. Ürəyimdir. İkinci, sözləri bilmir. Əməkdar artist var, eşitmişəm. Çıxıb oxuyub sözləri bilmir. Buna ad verəndə bir baxın, görün, bu məktubat demiş. Bu sözü bilir, bilmir. Hı. Oxuya bilir, bilmir. Bu xarici oxuyursa, xarici oxumur. Olmaz hər şeyin qaydası. Ona görə büyün, mahnıda yerində olmalı, bədii şüuralı olmalı, Gözlə. Nəzarət olmalı, Yusuf. Senzura olmayan yerdə senzurasızlıq baş alıb gedir. Anladıq. Və bunun da bəlası bundadır ki, biz bu cür bayağı mahnılarla, bayağı şeirlərlə, problemli şeirlərlə, hansını dindirirsən, attın, aldattın, getdin, gəlmədin, qulağımı kəstin. Bəsdir. Bugünkü bu mahnı mətnlərində siyasi motivlər yoxdur. Ümumbəşəri mövzular yoxdur. Bəli. Xalqı maraqlandıran problemlər yoxdur. Mahnı o demək deyir ki, boş şey olmalıdır, mahnı sözü olmalıdır. Bakın mənim mahnısını oxuyur, Əyüb Yaqubov, mənim sözlərimə. Of, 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 of. Orada yer var. O, bugün Azərbaycan tarixidir, Bakı, deyir Bakının körpüləridir. Bugünkü Bakının körpüləri Xudafərin Ümid körpüsünün davamıdır. Of, of, of. Yəni, bu Bakının mənzərəsidir. Ona görə mən çox istəyərdim ki, mahnı mətnlərinə, bu musiqilərinə nəzarət olsun. İkinci nə inirlər? Vaxtilə Şövkət xanım Ələkbərovanın, böyük bir sərəkdə olduğu mahnıların, deyəmədim əlim, ritmini dəyişir, çıxır adına deyir, mənim mahnımdır. Ay baş çıxınır, bax, mən bunu eşitmişəm, bu kar qulaqlarımla. Sən niyə bunu çıxırsan adına? Bilən də yoxdur. Bilən də yoxdur deyə bilmirlər ki, axı bunu oxuyublar. Bəli. Çünki vaxtilə kişilər konservatoriyada dərs deyəndə başa salıblar ki, ay oğul, ana dilimizdə, yəni ərəb, fars və türk dillərindən birləşmiş sintetik bir dil olan Azərbaycan dilində çox hecalı sözlərdə heç vaxt birinci hecadakı saita vurğu düşməz. Bəli. İkincidə, üçüncüdə düşər. Ona görə, gəlirəm deməz, deyirək, gəlirəm. Bəli. Niyamədin səbadı var, oxuyur, Bəli. Baxırsan. Amma ona görə mən yenə deyirəm, bu adamların hazırlanmaq lazımdır. Yəni, əgər bir gün belə davam eləsə, bir neçə ildən sonra sənət məhv olacaq. Üçüncü,
Mahnılara qulaq asım səhər-səhər efirdə. İspan musiqisi var, ərəb musiqisi var, türk musiqisi var, bütün xalqların musiqisi var, çıxan Azərbaycan mahnısı. Elə də elə, bütün dünya Azərbaycan muğamlarından bəhrələndiyi halda Bəli. Biz niyə gedib o birisi, bu birisi millətin musiqilərini gətirib burada qarışdırırıq. İkinci, çox tanınmış müğənnilər gedirlər, bizim qardaşımız, mənim doğmam olan Türkiyədə mahnılarını qırıb çətirə öz yerində. Aranjman etdirirlər. Qardaş, türk musiqisinin ladları ilə bizim musiqi ladları düz gəlmir. Vahid mən, biz bu mövzunu davam edərik. Gəlin, bir dənə çox danışdıq biz söhbətimiz. Yəni, gəlin, musiqi ilə biz bunu davam edək. Eləyək. Ustadımız buradadır, böyük ustadı burada, Niyamətdin Musayev. O burada, öz şərqilərindən biri bizim ki, ifa etsin. Cabir Novruz. Sözlərinə. Böyük şairimiz. Səni unutmaqdan ötürü. Of, of, Allah. Bir həzin bir... Gəlin, mən sevə-sevə dinləyək. Buyurun. Unutmadan ötürü
daha nə yollar düşünür. Səni unutmaqdan Təşəkkürlər, təşəkkürlər. Əziz tamaşaçılar, verilişimiz davam edəcək. Böyük ustadımızın ifasını adı dinlədiniz. Hazırda gəlin bağlanır reklama, reklam fasiləsindən sonra isə bizim söhbətimiz davam edəcək əlbət ki. Əlbət burada söhbət nədən ibarətdir? Söhbət müğənninin əsl müğənni olmasının əsas şərtləri nədən ibarətdir? Konsertlərmi, musiqimi, bəstələrmi, yoxsa şansmı? Bax, bütün bunları açıqlayacaq yenə də biz reklam fasiləsindən sonra. İndi isə reklamları seyredirik. Çörək ruzu bərəkətdir. Ruzu bərəkətini sifrələrinizə əskik olmasın. Nur çörəkləri hər zaman sizin yanınızdan əskik olmasın məsələlərin üzərindən nur çörəkləri. Elə mən məmnuniyyətlə nur çörəyini bizim ustadımıza, ustad, bu nur çörəyi sizə qəşəng verilişdən sonra qəhvaltı eləyərsiniz nur çörəyi ilə. Pomidorla yumurta. Pomidor yumurta ilə, of qadasını alaram elə nur çörəyin. Vahid müəllim, bu nur çörəyi sizə. Sağ olun. Qəşəng verilişdən sonra, elə Niyamətdin müəllim düzdür. Pomidor yumurta ilə əla gedir səhər-səhər nur çörəyi. Nuş olsun, çörək ruzu bərəkətdir. Qoy ruzumuz, bərəkətimiz də bol olsun inşallah. Elə bax, Niyamətdin müəllim, bayaq bir mahnı oxudunuz. Səni unutmaq mı? Nə idi mahnının adı? Mikrofon var. Səni unutmaqdan ötürü. Yaxşı, unutmaq asandır, sevmək mi asandır? Çansı çətindir. Və ən əsas bu mahnının halallığı kimə vermişsiniz? Kim yaxşı oxuyub? Kimlərsə mahnını bərbat hala salıb. Mən ümumiyyətcə deyim də, Yusuf müəllim, mən bütün o mənim nəğmələrimi ifa edirəm. Tüm müğənnilərə təşəkkürümü bildirirəm. Çalışsınlar, onlar sözləri də düz oxusunlar. Sözləri düz oxusunlar. Düz oxusunlar, yəni mahnının özünü də çalışırlar. Amma əksəriyyəti düz oxuyur. Amma, məsələn, Nana xanımın verilişində səni unutmaqdan ötürü Elton çox gözəl oldu. Mükəmməl. Zemfira xanım, İbrahimova. Of, Zemfira mənim ürəyimdir, Zemfira İbrahimova. Ürəyidir Zemfira İbrahimova. Nə gözəl ifa eləyir. Əla. Olsun, doğrudan. Yəni, ustad özü razı qaldı mı Zemfira İbrahimovun ifasından? Bəli, bəli, səs də, onun mahnını duymasını gözəl. Gözəl cəhbazın, mahnını yaşamaq. Halal olsun Eltona da. Hər ikisinə mən, ümumiyyətcə bütün mən nəğmələrimi ifa edən bütün müğənnilərə mənim sevgim bəs, var. Bəs ifa edib biraz da, biraz yaxşı oxum yanına. O da biraz yaxşı olar. Yəni, bir neçə də yaxşı olsa, yaxşı olar. Vahid müəllim, necə baxırsınız bu məsələyə siz? Mahnını bərbad ala salmaq. Mənim bəxtim belə gətirib ki, salmayıblar. Sözlərim olan mahnıları bərbat ala salın olmayıb hələ, çünki bəstəkar düz seçib. Bəli, gözəl. Amma bəzi hallarda olub, samauçuk adamlar götürüb mahnı yazdırıb, oxuyub, özə sözləri dəyişiblər. Allah. Mən deyirəm, ay qardaş, axı mən həyatdayam da, sən mənim sözümü niyə dəyişirsin? Hadi. Olmaz, yəni bu biraz ədəbsizlikdir. İkinci burada bir bəla var. Bax, mən nə istəyərdim deyən, bilirsən, mahnının sahibi şairdir, bəstəkardır. Bəli. Müğənni onun ifaçısıdır və üçüncü sahibidir. Amma burada bir şey var. Çıxırlar efirə,
Nə bəstəkarlarını çəkirlər, nə şairin. Ha, olmaz da. Olmaz, e belə. Bu mənim müəllif hüququm deyə, bu Azərbaycanda müəllif hüquqsuzluğu yaratmaq olmaz, müəllif hüququ olmalıdır. Mənim adım neçə, bilirlərə takib ayaqlar mənim və başqası. Mənim adımı çəkdəsən, mənim çörəyimi yersən. Sən mənim yazdığım şehrinə, Eldarın bəstələdiyi mahnından çörək qazanırsın. Bəli. Heç olmasa bir qanacağın olsun, çıxandı ilə ki, mən sağ olsun, demirsən cəhənnəmə demə. Amma deyirəm, sözləri filan kəsin, musiqi filan kəsindir. Çörəyi itirməzlər. Bak bu kişi görsən oxudu. Bəli. Cabir Noruz Allah rəhmət eləsin. Gözəl insanıdır, böyük şairidir. Sözün deyir. Hər dəfə sözün deyir. Belə olmaz eləmə. Yəni saygı lazımdır. Əlbəttə ki. Vahid müəllim, gəlin bax bu şeirlərinizdən birini gəlin oxuya. Gəlin eşidəsiniz falan. Bir mən ümumiyyətlə poeziya obrazlı olmalıdır. Mən obrazlı poeziyanı sevirəm, onun tərəfdarıyam. Yəni Bakı yer üzündə ən gözəl ünvan. Əlbəttə ki belə. Biz Bakıdayıq. Bakı. Dünyanın ən gözəl şəhəri. Qaranlıq getdikcə açır sahili. Günəş səhələlik yanan buludda, səhər dumanında Bakı elə bil körpə beşiyidirmiş şərkən altda. Çayçı niyyətimi tutur havadan, idmandan gəlirəm nəfəs dirənib, çiçək ətri gəlir məxməri çaydan, sanki səhər-səhər şəbnəm dəmlənib. Danışa-danışa özüm-özümlə, getdikcə qumlarda izlərim qalır, gilavar xəzəli qovur izimlə, xəzri təkəbbürlə geri qaytarır, gülü, Gül kolu fikrimi pozur nazıyla, şehli ləçəklərə şəklim çəkilir, bir gözəl körpəli arabasıyla, sevincin dənizlə bölməyə gəlir. Yay olsun, qış olsun, bahar, sonbahar, şehir bayatıdır, qəzəldir Bakı, düşər sümüyünə bütün havalar, çiskinin vaxta da gözəldir Bakı, torpağın içindən nəmi çəkilmir, öləndə su olub qoyununa hopam, hələ də gəzirəm, əmələ gəlmir. İstədim Bakının bənzərin tapam, Qarabağ, İrəvan, Təbriz, Naxçıvan boylanıb güc verər məğrur səsinə. Bakılı balasıyam, oxuyan oğlan, mən də Bakılıyam, qardaşam sənə. Nə gözəl, halal olsun Vahid müəllim. Və bu cür şeirdən sonra ustadımızı gəlin dinləyək də. Məhəmməd Rahimdir sözləri. Nə gör, fikir verin, bax, böyük ustaddır, amma hər halda sözünü Məhəmməd söylədi. Sözləri. Yəni, mahnının müəllifi Məhəmməd Rahim. Yəni, bu ərdi bir nümunədir. Mən vurguladım ki, mənim nəğmələrimi oxuya. Nana xanımın verilişində Bəli. Gözəl o müğənnilər mənim nəğmələrimi gözəl. İfa eləyir. Halal olsun. Bir daha Nana xanıma da təşəkkür. Biz də təşəkkürümüzü bildiririk. Nana bizim əzizimizdir yəni, Nana. Yəni seçməmdir, yəni oradan eşitmişəm. Atölyenin sevimli aparıcısıdır. Gəlin məmnuniyyətlə, sevə-sevə dinləyək. Buyurun ustad, buyurun. Lampalar yiyas açır
seyreləyə Uçırağı ban gecəni Gəl ki qüssə gəlməsin Sevindir bu aşığı Sənsiz necə xoşlayım A mehriban gecəni Gəl qəlbimin taqəti Gəl gözümün ışığı Lampalar ziyas açıb Ətraf ışıqlandı gəl Yolun anı səhnəyə Ürəyimdə yandı gəl Mükəmməl, mükəmməl, ürəyim yandı, gəl. Elə bax, mahnının sözləri də o deməkdir ki, yəni həm sözlər, həm ifa, həm bəstə, üçü bir yerdə bir deyərdim, bərabərlik, bir tandem yəni, yaratmışdır və bunu da müqabilində ortaya, yəni keyfiyyətli ortaya tamaşaçının dinləyə biləcəyi bir mahnı çıxdı və bu da ustadımız və ən əsası bir nümunə olaraq xalq artisti, böyük sənətkarımız mütləq yəni mahnının sözlərinin kimə aid olduğunu vurguladı. Bu da öz növbəsində, yəni bir göstəricidir ki, bu da vacib. Yəni Vahid müəllim çox düzgün söylədi ki, yəni bunu söyləmədən, yəni əlbəttə ki, bir hörmətsizlik olar və həmin o şairin də adı səslənməsi çox yaxşıdır. Yəni Vahid müəllim düz söylədi ki, mənim sayımda pul qazanırsan. Pul qazanırsan, çörək vermişəm sənə, da çörək bitirmə də. İndi həm də əlbəttə bu el şənliklərinə gedirlər eləyirlər. Amma tarixləşmək bambaşqa şeydir. Təbii ki, sən Vahid müəllimin şeirinə, başqa böyük xalqımızın gözəl şairləri sözlərinə yazılırsa nəğmələr. Bəli. O tarixləşir. Və əbədi qalır. Bün bambaşqadır. Əbədi qalır. Mən yazmışam ki, yaxşılıq başa qalxılmaz, amma itirənə nankör deyərlər də. Qiyamətə qalmasın. Of, of, of. Bəxtər Vavzadəni kölgəm qədər, nə kölgəm qədər mahnılar var. Ancaq tuta bilmirəm. Görsən ki, biz, ya şən oynar, nəğmələr, məsələn. Biz bu söhbət davam edəcəyik. Ustad, hazırda gəlin bağlıq reklama, reklam fasiləsindən sonra isə söhbətimiz davam edəcək. Hazırda isə reklamlar. Verilişin sponsorları Dadlı və doyumlu Nur çörəkləri Şad günlərinizin məkanı Niyel Şadlıq Sarayı Əziz tamaşaçılar ondan sonra davam edir və əgər verilişimizdə böyük bir şair varsa mən Vahid Əzizdən bir şeir söyləməyi dönə-dönə rica edəcəm Vahid müəllim, gəl dinləyək sizi Mənə yüz il ömür arzulamayın Xəzan yarpağı tək olmasın külək. Gözlərim görsə də əyağım, əlim, əsalıq olanda dayansın ürək. Mənə yüz il yaşa deməsin dostlar, yerişim, gülüşüm, səsim itməsin. Məndən cavan olan, gümrah olanlar çiğnimdə dünyadan köçüb getməsin. Mənə yüz il ömür arzulamayın, bu qədər yaşayan hansı çiçəkdir? Sən yaşda qalmırsa taytuşun, tayın, qurtla qiyamətə qalmaq deməkdir. Mənə elə ömür arzulayın ki, ölüncə ümman tək ağlaya bilim,
qapı pəncərəni öz evimdəki özüm aça bilim, bağlaya bilim. Sağlıqlar deyəndə hərdən şənimə nə özüm kövrəlim, nə sizə gülüm. Tanrıdan bir ömür diliyim mənə, hər vaxt sevə bilim, sevilə bilim. Taleyim sevgi ilə baxsın üzümə, görsün, yad payına şərik deyiləm. Kərək olmayandı özüm özümə, deməli, heç kəsə gərək deyiləm. Allah ilə rəhmət olsun. Mənə özül ömür arzulamayın, ləqət təmiz adatıb getməsin. Dünyaya qalacaq malı dünyanın, karmanım lənətə batıb getməsin. Mənə yüzül ömür arzulamayın. Mən amma arzu edirəm. Hər bir kəsə, hər bir kəsə, Vahid müəllim, təşəkkürüm sizə. Və əziz tamaşaçılar, ustadımızın ifası bu dəqiqə olacaq. Buyurun. Çünki bugün əlbəttə hər bir kəs bilir, bugün Ağdam işğalından 25 il ötür. Və əlbəttə ki. İstərdim ki, bir vətənpərvər ruhda bir vətənpərvər Zəngəzurdur. Yəni, torpaqlarımız geri qayıdacaq. İnşallah. Amma burada da yəni, vətənpərvərlik, yəni, xalqı səsləmək, sözləri Zevira xanım Əliş qızındandır. Yəni, bu insan vuruşub, polkovnikdir. Bəli. Yəni ki, o vaxtı gəlib vətəni müdafiə edib, Məzahir müəllim. Gəlib vətəni müdafiə eləmək gələ. Məmnuniyyətlə. Yəni ki, mahnı həsr olunub. Məmnuniyyətlə yəni, dinləyək. Buyurun, ustad. Buyurun. Buyurun. Come on.
yadıma salanda. Mənim kimi ər böyüsün Babək balamda. Silah götür haydi oğlu ayağa dur. Darda kalır yol gözlədiysən. Silah götür haydi oğlu ayağa dur. Darda kalır yol gözlədiysən. Ölüm yenə qubar etdi yanaşdı. İntiqam alma Qəzəbim daşdı hey, hey. Namusum qeyrətim mənə yoldaşdı. Silah götür hayır olun ayağa dur. Darda qalıb yol gözə girsən. Silah götür hayır olun ayağa dur. Darda qalıb yol gözə girsən. Silah götür hayır olun ayağa dur. Darda qalıb yol Təşəkkürlər, təşəkkürlər ustad. Halal olsun, halal olsun. Vətənpərvər ruhda olan əsərlər mütləq vacibdir. Arejman da Şakir müəllim arejmanı. Gözəl, mükəmməl. Baxın. Onu da həm də çalan, bax, Rasim çalıb. Gözəl, qoydum. Halal olsun Röyə İnstrumental Ansamblını. Və fikir verin, yəni bu yaşda bu insan aranjmançının da adını vurguladı və şairin də adını vurguladı. Və gözəl, yəni mədəniyyət bu o deməkdir ki, mədəniyyət. Bəli, mədəniyyət və əsl, yəni sənət və sənətə olan sevgi, sənətə olan bir hörmətdən, sayqıdan irəli gəlir əsrmaçılar. Bugün mükəmməl oldu. Mükəmməl oldu bin ondan sonra və ustadımız Niyaməddin Musayev xalq artisti, böyük ustad şairimiz Vahid Əziz, poeziyanıza hər zaman heyran oldum. Gedəcəyəm, vallah göylər məni çağırır. Yəni bu əsər olaraq qaldı. Vahid Əziz deyərdim poeziyasında ən çox sevilən əsərlərdən biridir. Evet. Eldar Mansurov bəstəsi, Flora xanım Kərimovanın ifası və bugünlük bu qədər. Mən hər ikinizə dərin təşəkkür bildirmək istəyirəm və artıq bağlanırıq. Həkimsən Vəleş İlhama Bədəlov, İlhama xoş gördük səni. Sabahın xeyir olsun. Biz musiqidən, sənətdən bugün danışdıq. Sən amma insanların sağlamlığında, yəni insanların sağlamlığında olan əngəllikləri necə aradan qaldırmaq lazım? Bu barədə sən məlumat verəcəksən. Sabahınız xeyir olsun Yusif. Çox gözəl qonaqlarınız var. Salamlayıram. Üzümüz gülür hər səhər olduğu kimi. Bugün xüsusilə Niyaməddin müəllimi gördüm, sevindim. Vahid müəllimi gördüm, sevindim. Xoş oldu. Mənə də təşəkkür edirəm sənə. Artıq İlhamı estafet səndə. Biz sənətdən danışdıq. Sən də artıq səhətimizin keşiyində dayanacaqsan irəliyən 2 saat ərzində. Buyur. Əlbəttə.